Salam. Funksiyanın limiti. Birinci testə baxaq. Limit x yaxınlaşır 1-ə. 7 çıxılsın 5x. Çıxılsın x kvadratı. Deməli, x-in yerinə 1 yazırıq. Yazırıq 7 çıxılsın 5 vurulsun 1, yəni 5. Çıxılsın 1-in kvadratı, yəni 1. 7-dən 5 çıxılır 2. 2-dən də 1, 1. Cavab C variantı. İkinci də həmin qayda ilə də x-in yerinə mənfi 1 yazacaqsınız. 3-ə baxaq. Limit. X yaxınlaşır 1-ə, kök altında x bölüs 3 kök altında x. X-in yerine 1 yazırıq. Alınır. Kök altında 1 bölüs 3 vurulsun kök altında 1. Bərabərdir. 1-dən nə çıxır? 1. 1-i çağırırıq. 3. 3-ün üstünə 1 gəlir. 4. Kök altında 4. Ondan da cavab 2 alınır. Çıxır kök altında. Y variantı. 4-cü testdə həmin qayda ilədir. 5-ə baxaq. Limit. X yaxınlaşır 5-ə. Logaritm. 3 əsasdan x plus kök altında x kvadratı çıxılsın 9. Bərabərdir. Demək, burada da harada x var, yerinə 5 yazacağıq. Yazır logaritm 3 əsasdan 5 plus kök altında 5-in kvadratı 25 çıxılsın 9. Bərabərdir. Logaritm 3 əsasdan 5 plus 25-dən 9 çıxır 16. 16-dan kök altında 16-dan 4 çıxır. Yəni logaritm 3 əsasdan 5-in üzərinə 4 gəlir 9. O da yazır logaritm 3 əsasdan 3 üstü 2. 2 gəlir qarşıya logaritma 3 əsasdan 3. Logaritma 3 əsasdan 3 1 deməkdir. 1-i vurur 2-yə cavab 2 edir. 5 cavabı 2 D variantı. 6-cı testə baxaq. Limit x yaxınlaşır 6-ya log x plus kök altında x kvadratı çıxılsın 20. Bərabərdir. Burada da x-in yerinə 6 yazacağıq. Yazırıq. Logaritm 10 əsasdan deməkdir bu. 6 plus kök altında 6-nın kvadratı 36 çıxılsın 20. Bərabərdir logaritm 10 əsasdan 6 plus 36-dan 20 çıxırıq 16. 16-dan da kök altında 16-dan da 4 çıxır. Yazırıq logaritm 10. Yəni 10 əsasdan 10, 10 əsasdan 10 da 1 deməkdir. 6-nın cavabı A variantı. 7-yə baxaq. Limit. X yaxınlaşır mənfi 2-yə. 1 minus x kvadratı. X kvadrat çıxılsın 2x. Burada da x-in yerinə mənfi 2 yazırıq. 1 çıxılsın. Mənfi 2-nin kvadratı 4. Mənfi 2-nin kvadratı 4 çıxılsın. Mənfi 2-ni vuruq 2-yə. Edir. Yəni, bax, bu mənfi 2-ni burada yazanda. Bu mənfi 2, bu da mənfi 2. Üstə gəlsin 4. Eləyir. 8-də mənfi 3. 7-nin cavabı 8-də mənfi 3. B variantı. 8-də eyni tipli 7 ilə eləyərsiz. 9-a baxaq. Limit. X yaxınlaşır 16-ya. Kök altında x çıxılsın 4. X minus 16. Deməli, uşaqlar, burada biz düşünürük ki, nə etmək lazımdır? X 16 yaxınlaşır. Deməli, x çıxılsın 16-nı açırıq. 2 çıxılsın 16, sən demək uşaqla, kök altında x minus 4-ü, kök altında x minus 4-ü, x plus 4-ə vuranda alır x minus 16. Yəni, bax, burada gətirib burada yazacaq yerini. Yəni, kök altında x minus 4 vurulsun, kök altında x plus 4. Minus, bunlar ixtisar getdi, qaldı. Limit x yaxınlaşır 16-ya, 1 bölünsün kök altında x plus 4. Bərabərdir. 1 bölünsün. Kök altında 16-dan nə çıxır? 4. 4-ün üstü 4 gəlir, 8. Cavab edəmi 8-dədir. Y variantı. 10-cu testdə eyni tipli də yazım. Onu da başa düşəsiniz. Daha gözəl. Limit. X yaxınlaşır 9-a. Kök altında x minus 3. X minus 9. Deməli, uşaqlar, x minus 9-u açırıq. Nə verir bizə? Limiti yazaq. Kök altında x minus 3. Kök altında x plus 3 verir. Kök altında x minus 3-ü de yazırıq sürətdə. Bax, bunlar yenə ixtisar getdi. Qaldı. Limit x yaxınlaşır 9-a. 1 bölünsün kök altında x plus 3. X-in yerinə 9 yazırıq. Alınır. 1 bölünsün kök altında 9 plus 3. Biz bilirik kök altında 9-da nə çıxar? 3. 3 plus 3. Alınır. 6-da 1. D variantı.